Müəllimlər, MİQ imtahanlarında qeydiyyatdan keçmək üçün prosesimiz necədir? Əvvəla miq.edu.az-a daxil olursunuz, MyGov-a yönlənirsiniz və bu səhifəyə keçid edirsiniz. Ondan sonra, deməli, burada birinci hissədə müsabiqədə iştirak. Burada hansı bölmə üzrəsinizsə, məsəl üçün Azərbaycan bölməsinizsə, yoxsa Rus bölməsinizsə, birinci onu seçirik. İkinci isə hansı fəndirsə, məsələn, biologiya, coğrafiya və s. və s. Hansı fəndirsə, fənninizi seçirsiniz və növbətini vururuq. Bu hissədə əlbəttə ki, şəxsi məlumatlardır və əsas da siz burada nəyi seçməlisiniz? Faktiki yaşadığınız yeri seçməlisiniz. Faktiki yaşadığınız yer nədir? Məsələn, qeydiyyatda başqa bir yerdə olur, bəzən insan rayonda olur, amma özü Bakıda yaşayır və s. Və yaxud da qeydiyyatda haradadırsa, elə orada da yaşayır. Yəni, faktiki yer o deməkdir. Hal-hazırda sən harada yaşayırsan? Bu məlumatı daxil edəndən sonra, yəni faktiki yaşadığınız yeri daxil edəndən sonra yenidən növbətini vururuq və belə bir səhifəyə gəlib çıxacaqsınız. Xaricdə təhsiliniz varsa, əlbəttə ki, bu hissəni bir işarə qoyacaqsınız. Yoxdursa, bu işarəni qoymuruq. Və məsələn, biz xaricdə təhsili seçmirik və düşürük aşağı. Nə deyir? Təhsil pilləsi orta ixtisas, ali bakalavr və yaxud da ali 5 illik təhsil. Orta ixtisas budur ki, kollec bitirmişsiniz. Əgər universitet bitirmişsinizsə, onda ali bakalavriat gedir. Biz burada ali bakalavr seçirik. Daxil olma ili, bitmə ili, bax bunları seçirsiniz. Sonra buradan ixtisasınızı seçirsiniz. İxtisasınız da diplomunuzda nə yazılıbsa, məsələn, bizdə gəlirik riyaziyyat. Sadəcə riyaziyyat yazılıb. Ona görə riyaziyyat seçəcəyik. Bu hissədə isə diplomunuz adidirmi? Yəni, hamının bildiyi bu yaşıl rəng. Yoxsa fərqlənmə, yəni o qırmızıdırmı? Biz adini seçirik. Burada isə təhsil aldığınız müəssisə, yəni universitetinizin bir növ adı. Bu hissədə isə təhsil haqqında sənədin, yəni həmən o diplomun nömrəsini yazacaqsınız. Və diplomu yüklə vurmaq lazımdır. Sonra isə qaleriyadan diplomu şəklinizdən seçirsiniz və növbətini vurursunuz. Və gəldik bu səhifəyə. Burada da bu hissələr doldurulacaq. Hazırda müddətsiz müqavilə əsasında həvəsləndirmə tədbirlərində iştirak deməli çalışırsınızsa ilini yazırsınız. Çalışmıramsa yazırsınız çalışmıram. Və işlədiyiniz müəssisənin tabe olduğu təhsil sektoru, yəni zaten işləyirsinizsə bunları dolduracaqsınız, işləmirsinizsə heç. Və gəlirsiniz birinci dərəcəli gözdən əlilliyi olan şəxsinizmi, xeyir və ya bəli seçirsiniz. Və bəli yazanlar burada sənədini, onların əlillik sənədini yükləməlidirlər də, bilirsiniz. Və keçirik pedaqoji staj. Deməli, stajım yoxdur seçirsiniz. Dediyim kimi nə qədər varsa onu seçir. Sonra elmi dərəcəniz varsa seçirsiniz. Bunlardan birini yoxdursa yoxdur yazırsınız. Tərtifiniz varsa seçirsiniz. Yoxdursa yoxdur yazırıq. Sonra dərslik müəllifi varsa yazırsınız. Tədris vəsaiti müəllifi varsa yazırsınız. Deməli, bu hissələr əziz müəllimlər doldurulur. Və burada da şəhid ailəsi üzvüsünüzsə və yaxud da deyilsinizsə, bura bir işarəyə qoyursunuz. Deyilsinizsə, qoymursunuz. Əgər şəhid ailəsi üzvüsünüzsə, əlbəttə ki, burada sənədi yüklə var. Onu da yükləyəcəksiniz. Və növbətini vururuq. Burada biz artıq bayaqdan elədiyimiz işləri görürük və onları bir-bir yoxlayırıq. Məlumatları yoxlayandan sonra aşağıda təsdiqləyin və bitirin var. Bunu vururuq. Bəli, və təsdiq vurandan sonra belə bir səhifə gəlir. Ad, soyad və hörmətli müəllim. Müəllimlərin işə qəbul üzrə müsahibədə iştirak əlaqədar müraciətiniz baxılma mərhələsindədir. Ərizəniz yoxlandıqdan sonra şəxsi səhifənizə müvafiq məlumat göndəriləcək və siz ödənişi o vaxtı edəcəksiniz. Hamıya uğurlar.